Deməli belə. Biz bayaqları konvergent-divergenti izah elədik, indüksiya-deduksiyanı izah elədik. İndi verbal və qeyri-verbal düşüncəni izah edərik, amma ondan əvvəl bir analoji düşünməyə baxaq. Görək yəni bu analoji düşünmə nə olan şeydir. Analojiya bir siz nədir? Analojiya iki şey arasında eyniliyidir, iki şey arasında oxşarlılıqdır. Məsələn, məsələn, tutalım ki, siz X1 proqramı işlədirsiz. Məsələn, deyək ki, Word proqramından anlayışınız var da, yuxarıda bir bəlkə mənim adını səhv deyirəm, bir pəncərə var. Bir, belə bir lent var, tab deyirlər, nə deyirlər ona? Biz orada bir işarəni görürük, deyək ki, məsələn, ə, B hərfi tünddür və orada o onun üstünə vuraanda bilirik ki, burada ə, hərf qalınlaşdırılır. Və ya da orada bir hərfin altına xətt çəkib biz o oradan bilirik ki, məsələn, biz bunu yazını bunun üzərinə bu düymənin, bu punktun üstünə vursaq, ha, bu deyək ki, yazının altına xətt çəkiləcək. Və ya da əksinə şrift əyri olacaq və ya da rəngi dəyişəcək və s. və s. Bu Word proqramında belə olduğu kimi aşağı yuxarı digər proqramlarda da Math and Slide proqramlarında belədir. Məsələn, PowerPoint İndi mən məsələn, gəlin bunu nümunə ilə göstərəm sizə. Gəlin bir də bir Word açım. Bir də yan da burada bir PowerPoint açım. Aha, baxın. Analojiya nə demə olduğun? Va görürsüz bunları. Rəngləri. Demək olar ki, indi mən deyə bilmərəm bu tam belədir. Amma hərdəsə PowerPoint-də də belə bir oxşar nələrsa var. Baxın, ə, məsələn, burada nə məsəl yazandan sonra görürsüz, qalınlaşdırmaq var, altından xətt çəkməy var, rəngində həmin şeylərdir, aşağı, yuxarı. Yəni mən Word-ü işlədə bilən adam sabahları PowerPoint-i açanda bir analogiya elirəm. Yəni bir oxşarlığı, iki şey arasındakı bir oxşarlığı əlimdə əsas götürüb ə, bir proqramdan sonra digərini istifadə edirəm. Yəni analogiya iki şey arasında oxşarlılıq, iki şey arasında eynilikdir. Məsələn, adicə sizin test bankınızda çox gözəl və maraqlı sual var. Deyir, Yunanıstan, deyil hansı ölkədir? Kanada yubuna qalmayıb. Coğrafiyam zəifdir. O, digi subtropik ölkədə orda C vitamini bizim bildiyimiz o meyvələr yetişir və demək ki, cənub bölgəsində elədirsə, Demək həmin o meyvələri, çünki orada eyni iqlimdir, ona belə adlandıraq da. Bizim bölgədə belə və biz demək ki, həmin orada bitən bitkiləri cənub bölgəsindəki, Lənkəran'da yetişdirə bilərik. Bax, iki bölgə arasında, iki yer arasında eynilik. Sonra burada yazılıb ki, pianoda ifa etmək üçün lazım olan biliklər, ki, burada barmaqların yəqin ki, işləməsi tələb olunub. Uşaq digər klavishdir, yəni bir dilli alətlərdə tətbiq edə bilər. Məni kursdakı müdavrələrə maşın sürməklə bağlı nümunəni göstərmişdi. Kiçiklər bununla daha yaxşı bilər. Baxın, maşınlar avtomat və mexanika olmaqla bölünür və məsələn, mən deyək ki, Mercedes 4G sürmüşəm və orada mexanika avtomatdı da və orada D var, sonra neytral var, parking var, parkovka və s. Orda hərflər var da. Deyək ki, məsələn, mən Toyota Camry-də sürsəm, yenə də aşağı-yuxarı həmin hərflər eynidir. Və mən heç vaxt sürmədiyim, amma avtomat olan bir maşını əyləcsəm, yəqin ki, analogiya eləyəcəm. Yəni iki şey arasında eynilik eləyəcəm. İki şey arasında oxşarlığı dan istifadə eləyəcəm. Və yaxud da hansısa bir uşağ televizorun pultunu götürür və kanal yığmağa başlayır. Atası deyir: "Ha, bu televizor deyir Naratom Əmin, bizim evdə də bundandır. Bu da oxşarından da, orada da bu düymə var, nə bilim bu var və başlayır o şeyləri oxşarlılıqla nə isə eləməyə." Sonra deyir müəllim şagirdlərə 3.300.000 rəqəminin nə qədər böyük olduğunu izah etmək üçün yerlə ayın arasındakı məsafə böyüklüyünü izah edə bilər. Yəni iki şey arasında oxşarlığı, yəni bu mövzunu, bu məsələni ə, qarşı tərəfə izah etmək üçün di yari ilə analogiya etmək, digərinə oxşarlılıq eləmək, necə ki biz də mövzuları izahlarız bəzən nə iləsə, nə isə analogiya edirik, nə iləsə, nə isə oxşadırıq. Sonra gəlir verbal düşünmə, bir də var qeyri-verbal düşünmə. Bunların adlarındakı verbal sözünə görə adətən çaşılırlar. Analogiyada nə iləsə müqayisəli qarışdırmazad da yoxdur. Verbal səsli düşünmədir. Yəni bu insanlar düşüncələrini dilə gətirir, yəni Sizin təbilinizdə desə öz-özünə danışır və danışarkən bu insanlar düşüncələrini düşüncələrinə yönəldir. O xarici nitqi ki, hansı ki onu eşidirlər, daha sonralar daxili nitqə çevirirlər. Və onlar ona görə bu cür düşünə bilər ki, eşitdiklərini, eşitdiklərini anlayırlar. Yəni eşitdiyi halda anlayırlar. Ona görə biz deyəcəyik buna bu verbal düşünmədir. Yəni səsli düşünmək. Ki e, məsələn təsəvvür eləyin ki e, məsələn Cavidan Universiteti bitirir. İndi az qalıbdı, deyək ki bir neçə aydan sonra bitirib oturur otaqda tək qoyur qabağına, deyək ki kağız şcubuzları ilə oturub fikirləşir. Səsli düşünür ay, yəni düşüncələrini dilə gətirir. Təkdir, kim yoxdur ətrafında. Dedim aha, hə, bir aydan sonra hərbi sədən, hərbi sədiyəndə, yəni komissarlıqdan çağırış gələcək. Mən gedəcəm. Deyək ki, mən Cavidanlandam da hal-hazırda. Gedəcəm əskerliyə, bir il əskərli, əskerlik, əskerdən qayıdandan sonra iş, sonra fransız, şey, sonra maşın, sonra belə-belə. Nə nə nə. Adam düşünür də, ağzının düşündüyü şeylər düşünür. Amma kimsə bunu ə, sakit eləyir, kimsə də bunu dilə gətirib eləyir. Yəni öz düşüncələrini səsləndirir. Kimin üçünsə yox ha, elə özü üçün. Görürsüz? Qeyriverbal düşünmə. Qeyriverbal. Burdakı qeyriverbalın əksi bir düşünüb elə bilməyəsiniz ki, sakit qalıb düşünənlər də qeyriverbal düşünənlər. Xeyr. Qeyriverbal düşünmə birbaşa gözlə məkan vizual intellekt var karnərdə bir böyük odur. Bu insanlar gözlə ilə, gözlə ilə görməsi, düşünməsi, xəyal gücü 3D deyillər də buna. 3D göz önündə canlandırmaq. Bu cür düşünmə onlarda daha çox. Bu əsasən təsvir incisə sənətdir, texnologiyadır, rəsimdir, kəltaraşlıqdır, memarlardır, dizaynerlərdir ki, bunlar bu dizayner deyəndə həm burada mənzil dizaynından söhbət gedir, həm də mən o slayt saytlar yaradırlar, səhifələr yaradırlar və yaxda poster paylaşımıza düzəldirlər. Məsələn, onlar da buna aid ediblər bilər. Yəni onların o göz yaddaşı, göz xəyal dünyası ki, məsələn, mən bir dəfə bir yaxın dostumuz bizim üçün bizdən xahiş elədi ki, məsələn, biz bir kafe açacağıq. Bu kafe üçün biz bir səhifə təbii yaradacağıq. Bu WhatsApp-ı, Instagram-ı, Facebook-u. Bunun üçün bir profil şəkli deyəy, loqo deyə indi təşkilat deyil. Buna bir loqo biraz deyir məncə tez olar. Adi bir fəsmit yeməklərin yeyildiyi bir kafe formasında da. Buna bir profil şəkli düzəldə və biz əvvəlcə onu göz önünə gətirdik ki, yəni o başladı mənim danışmağa ki, yəni belə şey olsun, belə şey olsun və biz onu bir gözümüzün önündə canlandırırıq ki, aha, bu belə ola bilər də bu cür düşünmək ki, biz onu düşünürdük, hələ heç nə eləməmişik. Bu qeyri-verbal düşünmədir. Gözlə nəticələri görə bilmək və ya proqnozlaşdırmaq. Hər hansı bir şəkil ki, hansı ki çəkəcəksiniz, heykel, maket yaratmaq. Burada yaratmaq deyəndə əllə yaratmaqdan söhbət getmir ha. Hə? Həyalınızın da gözünüzün önündə gətirirsiniz və o ha filmlərdə zidd olur. Adam burdadır. Bir də görsən burdan bir belə düşdü formasına gedir və həmin anı görür qaydır. Yəni xatırlayır nə isə. Bəhərdə belə bir şey. Sonra xəritə ilə işləmək burada göz lazımdır. Kompasdan düzgün istifadə göz lazımdır. Diaqram, sxem, cədvəl ə, oxumaq, nə isə çəkmək, çəturlardan düzlüyü smı. Bunlar hamısı birbaşa göz, xəyal və bunlarla bağlıdır. Hı -hı. Sonra gəlir ardıcıl düşünmək və sistemli düşünmək. Biz ardıcıl düşünməklə sistemli düşünməli, gəlin bir-birini müqayisə eləmək. Deyir, araşdırma aparan şagird əvvəlcə bilməlidir ki, bir çox mənbələrdən məlumatı toplamaq. Birincil nə edəcək? Ardıcıl düşünmə tax. Toplayacaq. Sonra emal eləyəcək, sonra ümhləşdirəcək, sonra qruplaşdıracaq. Yəni burada addımlar səviyyəsində. Ardıcıl düşünmək ilə sistemi düşünməni ayırmaq isteyenlər üçün Azərbaycan dilindən gözəl bir nümunə verin. Filoloqlar məni o səhvə çağıdır. Ardıcıllığı ilə bağlı təbii siz mürəkkəb cümlə ilə səbəb-nəticəli təbii mürəkkəb cümlə həmişə qarışdırılır. İndi təbii ki bu bizim müəllimlərimizdə bu problem yoxdur, amma əsasən şagirdlərdə belə bir sıxıntı olur ki, ay müəllim bu ardıcılıqdır yoxsa səbəb-nəticədir? Elə bu da belədir. Ardıcıllıq varsa, ardıcılıq qadıdır. İndi burada da ardıcı düşünmədə ki, birinci bunu eləyir, sonra onu, sonra onu bu formada. Sistemli düşünmədə bir əvvəlki addıma görə digər addım, domino effekti deyirlər. Bir dənə domino yığılıb buna dəyir, sonra bu yığılıb buna dəyir. Hardasa sistemli düşünmə belə bir şeydir. Bir hadisəyə görə ikincisi baş verir. Yəni biri olur və birinə görə o birisi baş verir. Başa düşdünüz? Sistemli düşünmək. Yəni görürsüz yazır sistemli düşünmək ətrafdakıların birinin birinə təsiri, biri-birinə təsiri. Bax bu nümunə ola bilər. Məsələn yazır ki, suyun çirklənməsi dənizdəki canlıların bundan zərər görməsinə nə səbəb olur? Sonra həmin o canlılar zəhərlənir fər mağ olur, vəsər, vəsər və ya ən azından həmin o, demək orda yaşayan balıqlar və digər məsələlər olur, zəhərli qida. Sonra da biz həmin balıqları alırıq və hansı ki, həmin o öz bizim zəhərlədiyimiz suda yaşayırlar, dənizlərdə, çaylarda yaşayırlar, sonra onları gətiririk süfrəmizə. Mən bununla bağlı bir nümunə göstərmişdim. Bioğundan bir kəndin ortasından bir çay keçsin, bir göl olsun. Hamınız biləcəksiniz. Hamınızı bilirsiniz. Sonra kimse yedi bu həmin o çikli kanal dediklər, o gölməsədən ki, ansı ki hər kəs ora zəhərlidir. Ordan bir balıq tutur, aparır bazara satmağa. Göl balığı, göl balığı adı ilə, nə bilim nə balıq adı ilə. Məsən də təsadüfən oradan keçəndə görürsən, "A, Noruz bayram, nə yaxşı var. balıq var. Bir evə balıq alım." Alırsan, gətirsən süfrəyə bəs sənin elədiyin sənin deyəndə burada şərt edirəm də sən və sənin kimilərin elədikləri gəlir domino domino da fırlanır deyirsə sənin sən qabalığı. İndi gəlirik məntiq xətaları ki biz mən düşüncələrimizdə məntiq səhflərinə yol veririk. Bu məntiq xətaları hansılardır? Adlarını solda verib, ortada görsə x verib. Yəni səf məhkəmə. Ki siz belə məhkəmə yürüdəndə səhv düşünürsüz. Amma sağdakı kimi düşünsəydiz, bu əsasdır, yəni doğru məhkəmədir. Birinci gəlir həddən artıq ümumiləşdirmə. 1-2 nümunəni bütün qrupa aid eləmək, hətta olsa səsləndirəcəm. Bizim hal-hazırda dərs keçdiyimiz qrupda bir neçə nəfər həmişə dərslərə yayınır. İndi biz bir neçə nəfərə görə deyə bilmərik ki, bu qrup məsuliyyətsizdir və yaxud da bir insan bir dəfə testi yazmırsa biz deyə bilmərik həmin adam testlərində məsuliyyətsizdir. Yəni bir nümunəni onun bütün əməlinə və yaxud da bəzən görürsüz bir bölgədən bir insan tanıyırsan, o adam kobud adamdır. Məsələn deyək ki, Lənkərandan tanıyırsan Ramilli, burada fərqli-fərqli bölgələrin adamları var. Bular Ramil necə aqressiv adamdır, qaşqabaqlı, kobud, yəni bəs ay Mənə görə Lənkərana qiymət veris ki, məən Lənkəranın tanıdığım adam var idi. O çox kobud adam idi. Belə qara qabaq idi. Oranın adamları belə kobud olur. Yəni bir mənə görə və ya mənim kimi 5 nəfər, 10 nəfər tanıdığımız insana görə bütün Lənkərana qiymət vermək düzgün olmaz. Məniz razısınız. Və ya hətta Azərbaycanlı bir turist gedir hansısa bir ölkəyə, X bir ölkəyə Orda niyə ki onun əşyalarını oğurlayır. Və ya bir şəhərə gedir, oğurlayır, deyir ki, oran adamlar oğrudur. Başa düşdünüz? Yəni bir neçə nümunəni bütün qrupa aid eləmək e, heç də doğru bir e, deyil və bu məntiq xətasıdır. Bəyəktə Allah eləməsini gedirsiniz bir xəra, özəl bir xəstəxanaya və orada e, o insan doğru müalicə almır və sonra deyir ki, yox əfəlanm e, xəstəhananın analizləri düz çıxmır. Hansı ki, onlarla orada analiz verilib və hamısı da düz çıxır. Yəni bir dəfə, 2 dəfə, necə sə olduysa bu belə oldu və o 1-iksinə görə bütün o olanları, o bir məsəl var idi qurun noduna yaşlananı. Eləmək düzgün olmaz. Və yaxud da siz X bir marketdən deyək ki, nəsə alırsınız, evinizə yağ alır. O xarab çıxır. Bir bir neçə dəfə bu belə olur və o marketdə yüzlərlə çeşiddə məhsul var, yağı var, qalpasası var, nəm turşuları var, və sair və s, mayonezi falan. İndi sən aldığın mayonezlə deyək ki, yağ indi bir dəfə, iki dəfə xarabçı, vaxtı keçmiş çıxır və sair. Və, və sən o 1-2 məhsula görə ordakı o yüzlərlə məhsula bir ad qoyursan ki, ordakılar xarabçı şey. Bu amma doğru deyil. Kitabdakı nümunələr də buna bənzərdir, bundan özünüz tanış olacaqsınız özünü bənzətmək sonra gəlir cəmiyyət tərəfindən qəbul olmaq. Bunların fərqi ilə özünü bənzətməkdə bir insana bənzədirsən, amma o bir insan kimdir? Sənin hörmət elədin, fikirlərinə, düşüncələrdimə sayğı göstərdiyin və qəbul elədin bir insan. Düşüncəsini, düşüncəm bildiyin, imicinə, imicim bildiyin, hasil ki, bəlli bir döən var idi ki, bizim qızlarımız özünü hətta bir türk seriallarındakı aktrislərə, oğlanlarımız ə biz özlü polad aləmlərə falan oxşadı və ya yəni, özünü bənzətməyə bir insana. Kumer mi deyə bilərik buna vəsait deyə bilərik. Bir ara o Jacksonin ki onlar zadı yaylanda həm Jacksona bir simpatiyası var idi. Özünü Jackson kimi zət kimi göstərirdi. O Qurtlar vadisi serialı bizim o, o dövrün o bizim uşaqlıq dövrümüzə düşürdü də. Yeniyetməlik dövrümüzə düşürdü. Bizim o uşaqların beyni o qədər pozmuşdu ki, bir də yəni uşaqlar pəndə yatıblar üstünə. Gələ bilərsiniz, əfə. Məmaati, yəni bizsiz o cür davranma, o cür sözlər vəsait. Yəni bu bir insana özünü bənzətmək. Cəmiyyət tərəfindən qəbul olunmaq nədir? Cəmiyyət tərəfindən qəbul olunmaq çoxluğun elədi. Cəmaat eləyir. Çoxluq bunu doğru bilir və bu doğrudur və ya belə eləmək lazımdır. Məsələn, Bizim cəmiyyətimizdə belə bir yanlış düşüncə yaranıb. Qızların qızlarımız ya həkim olmalıdır ya müəllim olmalıdır. Niyə çünki əksəriyyət belədir. Və bir xanım da, bir ailə də öz xanım qız övladını oxutmaq istəyəndə baxır cəmiyyətə. Deyir ha, bu, bu bu cəmiyyətdə, yəni bizim yaşadığımız cəmiyyətdə əksər qadınlar, yəni çoxluq ya həkimdir, yəni və yaxud müəllimdir. Ona görə də bizim məktəblərimiz doludur xanım müəllimlərlə. Aydındır. Sonra bu geyimlə bağlı ola bilər. Burda e, xanimlərdir. Yəqin ki, siz də bəlli bir müddətdən sonra artıq yay gəlir və yaya uyğun, aha, mə bunu geyinir, hamı bunu alır. Və bu bu ə, çoxluğun dalınca gedəcəksə, amma belədir. Sonra bu oğlanlarda saqqal məsələsi. Mən özüm də pələbə vaxtı bir ara bir havaya düşmüşdüm. Belə nazik belə saqqal falan saxlayırdım. İndi o həmin o şəkillərimdən bəziləri qalıb baxıram öyrənmişik, həqiqətən mənə yaraşmamış. Yəni insan çoxluq belə eləyir, cəmaət belə eləyir, dostlar belə eləyir, ətraf belə eləyir deyib də onların bunu elədiyi üçün eləmək doğru deyil. Biz özümüzə uyğun olanı, özümüzə yaraşanı, özümüzə aid bildiyimizi, özümüzü orada ora aid bildiyimiz şeyləri eləmək. Gəlirəm şəxsi qərəzə. Məsələn, bilirik ki, biz hamımız bir kollektivdə işləyirik aydan, Pervin, Yecane və digər burada qrupda olan müəllimlə və müəllimələrimiz və mən. Məsələn, atıram, deyək ki, mənim Aydanla iş yoldaşı olaraq münasibətim yoxdur. Və Aydanla şəxsi qərəzliyim var deyənə, onun səsləndirdiyi doğru fikri belə təqdir eləmirəm. Başlayıram onu əleyhinə çıxmağa. Nədir, nədir, bunu Aydan deyib. Ki, mənim onunla münasibətim yoxdur ona görə. Göz yazın fikrə deyil, fikri səsləndirən şəxsə əsaslanan mühakimə yürütmək, yəni doğru duyursunuz, səhv deyil. Kim deyir? Bu əksinə də ola bilər. Deyək ki, məsələn, atıram deyək ki, Pərvin mənim xalam qızıdır və mən ondan iş yoldaşıyam, qohumumdur və o bir fikir səsləndirir, yəni yaxın adamdır deyənə onun fikrini başlayaq dəstəkləməyə. Yəni o baxır onu kim deyirdə, onu bir yad adam desədi bəlkə də eləməzd. Yəni şəxsi qərəzdəlik, qərəz ümiyyətlə nədir? Fərq ayrı səçkilik, nəyəsə görə biz müəllimin etik davranış qanunlarında qərəzlik danışdıq bax. Özünün və ya maraqlı şəxslər. Bu qıraq məsələ, bura müdaxilə eləməmalıdır. Adam. adam düz deyirsə düz deyir. Gözəl ideya yatsa, gözəldir, səhvcə səhvdir. Bu mənim dostumdur, qohumumdur, bir nömrəli düşmənimdir. Bunun məsələyə nə əlaqəsi var? Bu yerdə Həzrət Əlinin çox gözəl bir sözü, kəlamı yada düşür. Deyir, baxma kim danışır, bax nə danışır. Yəni burada sənin düşmənin belə olsa, onun doğru dediyi doğrudur. Yəni bu heç nəyi dəyişmir onun kim olması. Gəlirəm boş adam xətası. Deyilənləri əsas məsələdən yayındırmaq, öz fikrini, öz düşüncəsini gücləndirmək. Bu qabaqdan gəlmişlik üzr istəmir elyənlər olur bizim danışığımızda. Başlayır o, deyir qaran mənə basınca qoy qaranı mən basım o tez bazar onun dediyi fikrin qabağına atlananlar var ha. Onlardır boş adam xətası edən olanlar. Məsələn, kimsə deyir ki, məsələn deyirəm də. Məsələn, X bir adam deyək ki, məsələn, Aydan qaydır deyir ki, Ramil müəllim, biz dərslərimizi daha yaxşı keçmək üçün məsələn flaş edə bilərik. Deyək ki, məsələn, dərsləri video çəkə bilərik ki, bizim də biz, biz, biz bizə daha çox xeyri dəyəsin. Yəni dərsimiz daha yaxşı alınsın. Mən də bizim mövzumuz nədir? Dərsləri video çəkə bilərlər ki, dərs daha yaxşı olsun. Mən sənə deyirəm, nə demək istəyəndik ki, bizim dərslərimiz keçir. Biz dərs keçirik. Yəni görürsüz, bu nə deyirdi, mən nə deyirəm. Burdakı nümunəyə baxın. Demək istəyir ki, şəhərdə ekoloji vəziyyət pisdir. Bu yuxarıdakı deyir ki, şəhərdəki ekoloji problemləri həll etməyin yollarından biri velosipeddən istifadə etmək. O da qeyd eləyir ki, əslində bu, bu məsələdən danışmalıdı. Yəni velosipeddən istifadə etmək ekoloji problemin bunun həlli yollarından danışmalı idi. Amma indi nə danışır? Çatmir baxı. Çatdı mı? Bizi bizi yola verir. Ona görə elə qeyd eləyir ki, nə demək istəsən. Yəni bu ə, nə demək istəsən falan şey, bax bu formada olan cavablar, bu formada olan situasiyalar bizə boş adam xətasıdır. Çox mənalı danışmaq Mən bir dəfə sinifdə test verdim və təsadüfən bir neçə dəqiqəli çölə çıxası oldum. Uşaqlara da demişdim ki, heç kimis kimə köçürməsin. Gəldim, gördüm bir uşaq birindən nəsə soruşur. Diyim, mən axı sizə demişdim köçürməyin. Uşaq məni bir siz nə qaytırdı? Müəllim soruşma. Köçürmədim, bir dənə şey soruşdu. Yəni bu elə köçürmək idi. Yəni bir dənə sualı soruşdum. Nədi ki, mən demişdim köçürməyin, elə bu bir sualı köçürməyisən. Deyir biz öz aramızda, məsələn, sənə verilən tapşırığı düzgün yerinə yetirməmisən. Hə? Deyilmişdi ki, bu məsələni öz aranızda danışmayın və hər kəs ayrı-ayrı araşdırma aparsın. Bu da deyir ki, biz öz aramızda danışmamışıq. Sadəcə bir neçə şəkil və mesaj göndərmişik. Mən dəstə dedim, e, o qızların arasında çox olur. Biri qız oturur, bütün təleynin ona danışır, deyir, bax heç nəyi deməyəsən ay heç kimə. İndi bu qız da dözmür, birini götürür, kiməsə deyir də. De, Yapışır bu qızdan ki, mən sənə demişdim, heç nə demədin. De, heç nə demə. Bir daha şey dedim də. "Ə sənə demişdim, heç nə deməyəm." Gəlirəm sirkulyar arqument. Sirkulyar arqument bir növ beləsiz nədir? Bu insanın dediyi yeni bir məna, yeni bir fikri ifadə, ifadə etmir, ehtiva etmir. Bu sadəcə deiləni təkrarlayır. Deilən fikri təkrarlayır. Məsələn burada yazır, "Siqaret çəkmək məsləhət görülmür, çünki sağlamlığa ziyanıdır." Bu da deyir, "Mən siqaret çəkmirəm, çünki sağlamlığa ziyanıdır." Yəni bu güya nə dedi ki? Burda nə dedi deyəndə, yəni təzə nə dedi? Yəni xüsusi bir yeni bir məna verdiyi onun dediyi söz yox. Ola yerə biz bu vəziyyətə deyəcəyik, sirkulyar arqument. Sonra tənqidi təfəkkür gəlir, bu artıq növbəti dərsimizimizdir.